Biz hazırda Naxmov qəsəbəsindəyik. Naxmov 37A, 8, 22, 25, 34, 35 və digər ünvanlara hazırda asfaltlanma işləri gedir. Xatırlayırsınız, bir müddət əvvəl bu ərazidə reportaj hazırlamışdıq. İnsanların ən böyük problemlərindən biri onların yolların palçıq vəziyyətində olması idi. Artıq sakinlər bu vəziyyəti çəkməyəcəklər, çünki Rayon İcra Hakimiyyəti tərəfindən əraziyə asfalt çəkilir. Gördüyünüz kimi artıq bir saat ərzində küçənin böyük əksəriyyəti asfaltlanıb və bu proses yaxın bir neçə gün ərzində davam edəcək. Ümumiyyətlə, Naxmov ərazisində asfaltlanmamış yol qalmayacaq. Neçə illərdir bu yollarımız hələ bu gündədir. Özümüz çalışmışıq, hələ bir balaca, yandan bu yandan dartıb, öz burnumuzu almışıq. Biz Allah canından sağ eləsin ki, bu işləri görürlər. Yolumuz rahat olacaq, amma məktəbə gedən, işə gedən, işdən gələn rahat gedib gələcək. Allah köməkləri olsun. Biz bu günləri çox sevicli. Neçə illərdir ki, biz burada əziyyət çəkirdik. Palçığın içərisində, buradan uşaqlar məktəbə gedəndə bütün palçığın içində olurdu. İşə gedəndə avtobusa qədər ayaqqabılarımız hamısı palçığın içində olurdu. İndi çox sağ olsun ki, bu küçəni gətirib abadlaşdırma işlərinə, yəni başlayıb.